Şəki İpək Yolu Beynəlxalq Musiqi Festivalının bağlanış mərasimində Qara Qarayev adına Azərbaycan Dövlət Kamer Orkestri geniş konsert proqramı ilə çıxış edib. Qara Qarayev adına orkestr, Dövlət Kamer Orkestrimiz çox möhtəşəm proqramla tamaşaçıların qarşısına gəlib. Bu həm Azərbaycan, həm Qərbi Avropa bəstəkarlarının əsərləri, həm müasir əsərlər bizim proqramımızı geri alıb. Bir də ki, əlamətdar hadisələrdən biri, yəni bu il üçün, bizim mədəniyyətimiz üçün dahi bəstəkar, dünya şöhrətli Fikrət Əmirovun 100 illiyi qeyd olunur. Konsertdə Azərbaycan, Avropa və Rus bəstəkarlarının əsərləri səsləndirilib. Solistlər, əməkdar artistlər İnarə Babayevanın, Ramil Qasımovun, beynəlxalq müsabiqələr laureatı Ümidə Abbasovanın ifaları tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb. Çox xoş oldu mənim üçün, çox gözəl bir pozitiv enerjiyanı mənə gəlib payılıb. Çox xoşbəxtəm bu enerjiyanı tamaşaçılarla bölüşmək və çox şad oldum ki, bizi gözəl burada qarşıladılar və bugünkü axırıncı konsertdə demək olar ki, bizə gözəl təsiratlar yola salırlar. Bu beynəlxalq festivalın keçirilməsi ölkəmizin mədəni həyatına deyərdim bir töhfədir. Bu ildə çox gözəl bu Şəki İpək Yolu festivalı keçdi və çox xoşbəxtəm ki, bu festivalın mən də iştirakçılarından biri oldum. Festivalda Rumıniya bəstəkarlarının əsərləri də maraqlı qarşılandı. Festivalın yenidən bərpa edilməsi tərifə layiqdir. Ölkələrimiz arasında sıx mədəni əlaqələr mövcuddur. Rumıniyada da tez-tez Azərbaycanın musiqiçilərin konsertləri təşkil olunur. Mədəniyyət Nazirliyinin dəstəyi, Bəstəkarlar İttifaqı və Şəki Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən festivalda musiqisevərlərə bir-birindən maraqlı əsərlər təqdim edilib. Rauf Məmmədov, Əli Səmədov, ASTV Xəbər.